Türkiyənin hər bir bölgəsi ləziz təamları, özünə məxsus mətbəxi ilə seçilir. Buranın iqlimi, zəngin bitki örtüyü, mövcud olan yerli ot və ədviyyatlar da yeməklərə fərqli dad verir. Bol göyərtili, tərəvəzli və zeytun yağlı yüngül reseptləri ilə məşhur olan Ege yeməkləri Türk mətbəxində xüsusi yer tutur. Paytaxtımızda keçirilən Türk mətbəx həftəsində də məhz bu bölgənin təamlarının nümayiş olunması təsadüfi deyildi. Amacımız tabii ki binlerce yıllık gelen bu geleneği ve markalaşan patentini alan bu lezzetlerimizi ve doğal lezzetleri ki çoğu toprağa dayalı ürünlerdir. Beyaz et yani kanatlılar, tavuk, hindi gibi veyahut da kuzu ve büyükbaş gibi ürünlerden daha çok sebzelerin olduğu bir aslında lezzet coğrafyasıdır Ege. Türkiyənin Azərbaycandakı səfirliyinin və Yunus Emre İnstitutunun Bakı nümayəndəliyinin təşkilatçılığı ilə keçirilən axşamda Ege mətbəxinə aid ləziz təamlar, sərin içkilər qonaqlara təqdim edildi. Zeytun və pendirlər, tarhana şorbası, paxlalı püre və digər ləzzətli yeməklər böyük maraqla qarşılandı. Seymur Novruzov, Qəhrəman Məmmədov, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri.